Salam, Kanal 13-in efirində xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Prezident İlham Əliyev ABŞ-ın tanınmış din xadimlərini qəbul edib. Ukrayna və Rusiya yenidən müharibə astanasında. Mən Abil Məhərrəmovun içki içdiyini görməmişəm. Allah şükür, Paşazadə. Əbülfəz Sadıqovun apellyasiya şikayəti təmin edilmədi. Avropa Məhkəməsinə şikayət yenə itib. Badamda sürüşmə zonasında gərginlik biraz da artıb. Azərbaycan Prezidenti İlham Əliyev noyabrın 26-sında ABŞ-ın tanınmış din xadimlərini qəbul edib. Azərbaycan Prezidenti İlham Əliyev noyabrın 26-sında ABŞ-ın tanınmış din xadimləri Ravvin Abram Cooper-i və Evangelist icmasının nümayəndəsi Johnny Moore-u qəbul edib. Abram Cooper hələ Sovetlər dövründə Azərbaycanda olarkən Heydər Əliyev tərəfindən dini icmaların azad fəaliyyəti üçün şəraitin yaradıldığının şahidi olduğunu deyib. Ravvin bugün Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda bütün dini icmaların, o cümlədən Yahudi icmasının nümayəndələrinin dinc və sərbəst fəaliyyəti üçün yüksək şəraitin yaradıldığını məmnunluqla qeyd edib. Söhbət zamanı Azərbaycan-ABŞ iki tərəfli münasibətlərinin müxtəlif sahələrdə uğurlu inkişafı da qeyd olunub. Ukrayna və Rusiya yenidən müharibə astanasındadır. Rusiya Ukrayna hərbi dəniz qüvvələrinə məxsus 3 gəmiyə hücum edib. Silahlı hücumdan və tarantadan sonra gəmilər zəbt edilib və yedəyə qoşularaq aparılıb. Hücum zamanı 6 Ukrayna hərbçisi yaralanıb. Rusiya Federal Təhlükəsizlik Xidməti isə 3 əskərin yaralandığını, onlara tibbi yardım göstərildiyini bildirib. Rusiya-Ukrayna hərbi dəniz qüvvələrinə məxsus 3 gəmiyə hücum edib. Silahlı hücumdan və tarandan sonra gəmilər zəbt edilib və yedəyə qoşularaq aparılıb. Hücum zamanı 6 Ukrayna hərbçisi yaralanıb. Rusiya Federal Təhlükəsizlik Xidməti isə 3 əskərin yaralandığını, onlara tibbi yardım göstərildiyini və həyatları üçün heç bir təhlükə olmadığını açıqlayıb. Rusiyanın Qara dənizdə təcavüzkar addımı ilə bağlı Ukraynanın hərbi dəniz qüvvələrinin bütün heyəti həyəcana qaldırılıb. Odessa-da yerləşən gəmilər dünən axşamdan dənizə çıxıb, bütün güc strukturları gücləndirilmiş iş rejiminə keçib. Odessaların Rusiya konsulluğunu hücumunun qarşısına almaq və qorumaq məqsədi ilə hüquq mühafizə orqanları əlavə qüvvə gətirib. Hadisədən sonra Hərbi Şuranın toplantısında Prezident Petro Poroshenko hərbi vəziyyətin tətbiqini dəstəklədiyini bildirib, ancaq bu heç də Ukraynanın hücum əməliyyatları aparacağı anlamına gəlmir. Ukrayna mediasının məlumatına görə Rusiya tərəfi Ukraynanın 2 hərbi gəmisinə atəş açıb, 6 heyət üzvünü yaralayıb və gəmiləri ələ keçirib. Poroshenko deyib ki, atışmadan sonra Ukraynanın 23 dənizçisi əsir götürülüb. Bildirilib ki, Kiyev nə saxlanmış gəmilərlə, nə də dənizçilərlə əlaqə yarada bilir. İnsidentdən öncə Rusiya Ukraynanın 3 gəmisinin Qara dənizdən Keç boğazından Azov dənizinə keçməsinə imkan verməmişdi. İki ölkə arasında hərbi qarşıdurma yaranacağından ehtiyatlanan BMT-nin Təhlükəsizlik Şurası da noyabrın 26-sında fövqəladə iclas keçirəcəyini bildirib. Bunu Birləşmiş Ştatların BMT-dəki səfiri Nikki Haley tweet hesabında yazıb, iclasın keçirilməsini Ukrayna və Rusiya xahiş edib. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova Ukrayna hakimiyyətini Keç boğazında gangster taktikasına əl atmaqda suçlayıb. İlk öncə provokasiya, daha sonra təzyiq və sonuçda təcavüz ittihamları səsləndirilib. Rusiya Federal Təhlükəsizlik Xidməti bildirib ki, Ukrayna donanmasının gəmiləri qanunsuz olaraq Rusiyanın ərazi sularına girməyə cəhd edib deyə onları dayandırmaq üçün atəş açılıb. Bu arada Prezident Petro Poroshenko Ukraynalı dənizçilər və gəmilərin azad edilməsi tələbi ilə Rusiya rəhbərliyinə müraciət edib. Bu barədə Poroshenkonun rəsmi saytında məlumat verilib. Stat. Mən Rusiya Federasiyası rəhbərliyinə müraciət edərək beynəlxalq hüququ kobud şəkildə pozaraq saxlanılan və taleylərindən xəbər olmayan Ukrayna hərbi qulluqçularının azad edilməsini tələb edirəm. Biz onların təcili olaraq gəmilərlə Ukrayna tərəfinə verilməsini tələb edirik. Dövlət başçısı eyni zamanda müraciətinə tez bir zamanda reaksiya verilməsini gözlədiyini də deyib. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Uslam Allahşükür Paşazadə mətbuata verdiyi açıqlamasında Abel Məhərrəmovla bağlı təyyarə qalmaqalı haqqında fikirlərini bölüşüb. Şeyx Uslam sabiq rektorun içki içdiyini görmədiyini deyib.
Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə verdiyi müsahibədə Abel Məhərəmovla bağlı təyyarə qalmaqalı haqqında fikirləri ilə bölüşüb. Stat. Mən açığı bir şey baş verdiyini görməmişəm. Mən bu cür səfərlər olanda evdə hazırlaşıram. Məlumat verirlər ki, təyyarə hazırdır, uça bilərik. Ondan sonra mən də gəlirəm təyyarəyə minib yola düşürük. Qəti şəkildə deyirəm ki, belə bir məsələ olmayıb. Bu yalandır. Nəyə görəsə bunu yazırlar, deyirlər. Yəqin ki, düşmənçilik məqsədi ilə edirlər. İspaniya böyük bir dövlətdir. Ciddi nəzarət sistemi var. Hətta biz ora gedəndə sərhəddə ayaqqabılarımıza qədər yoxlayırlar. Necə oldu ki, bu qədər yükü oradan keçirtdilər? Təyyarənin gecikməsi normal hadisədir. Mən nə Abel müəllimin, nə də heyətdə olan digər şəxslərin içki içdiyini görməmişəm. Biz Abel müəllimlə illərlə dostluq münasibətimiz olub. Ona böyük hörmətim var. O ki, qaldı Abel müəllimin rektorluqdan azad edilməsinə, bu prezident cənablarının müstəsna səlahiyyətidir. Allahşükür Paşazadə onun Çexiyada mülklərinin olması haqda xəbərlərə də münasibət bildirib. Stat. Tamamilə yalan məlumatdır. Mənim orada heç bir şeyim yoxdur. Mən artıq uzun illərdir ki, Karlovarıda müalicə alıram. Orada həkimlərim var. Hər il məni müalicə edirlər. Hər dəfə müalicəyə gedəndə orada namaz qılmağa yer tapmaq problem olurdu. Azərbaycanlı iş adamları var. Din xadimi olaraq ehtiram göstərib orada namaz qılmaq üçün mənə bir yer aldılar. Məlum şayələr yayıldıqdan sonra mən o yerdən də imtina etdim və sahiblərinə qaytardım. Müsavat Partiyası Gənclər Təşkilatının sədri Əbülfəz Sadıqbəylinin apellyasiya şikayəti təmin olunmayıb. Bu barədə danışan vəkillər Osman Kazımov və Mir İsmail Hadiyev Bakı Apellyasiya Məhkəməsinin qərarının qanunsuz və əsassız olduğunu bildiriblər. Müdafiəçisi Osman Kazımov deyir ki, iş materiallarında Əbülfəz Sadıqbəyli haqqında həbs qərarı vermək üçün heç bir əsas yoxdur. Müsavat Partiyası Gənclər Təşkilatının sədri Əbülfəz Sadıqbəyli haqqında ilkin istintaq dövrü üçün seçilmiş 3 aylıq həbs qətimkan tədbiri qüvvədə saxlanılıb. Həbs qərarının vəkillərin verdiyi şikayət təmin olunmayıb. Noyabrın 26-sında Bakı Apellyasiya Məhkəməsində belə qərar çıxarılıb. Bu barədə danışan vəkillər Osman Kazımov və Mir İsmail Hadiyev Bakı Apellyasiya Məhkəməsinin qərarının qanunsuz və əsassız olduğunu bildiriblər. Müdafiəçi Osman Kazımov deyir ki, iş materiallarında Əbülfəz Sadıqbəyli haqqında həbs qərarı vermək üçün heç bir əsas yoxdur. Osman Kazımov deyir ki, bu cinayət işi Əbülfəz Sadıqbəyliyə qarşı təqibdir. Əbülfəz Sadıqbəyli Nikol Banka avtomobil kreditinə görə borçlu olduğu 5100 manata ödəmədiyi halda ödəniş barədə saxta arayış tərtib edib yol polisinə təqdim etməklə maşını özünkləşdirməkdə suçlanır. Digər vəkil Mir İsmail Hadiyev bildirir ki, həbs qərarı ilə bağlı məsləhətləşmələrdən sonra növbəti addımlar atacaqlar. Əbülfəz Sadıqbəyli noyabrın 23-də həbs olunub. Həmin gün Səbail rayon məhkəməsində onun barəsində ilkin istintaq dövrü üçün 3 aylıq həbs qətimkan tədbiri seçilib. Deməli, bugün apellyasiya məhkəməsi deməli bizim verdiyimiz apellyasiya şikayətinə baxdı. Məhkəmənin qərarı ilə Səbail rayon məhkəməsinin Sadıqovun barəsində çıxartdığı deməli, qərar qüvvədə saxlanıldı. Yəni, bizim şikayətimizdən imtina olundu. Mən hesab edirəm ki, məhkəmənin qərarı tamamilə qanunsuz və əsassızdır. Və məhkəməyə təqdim olunmuş materiallarda Əbülfəz Sadıqbəylinin barəsində həbs qətimkan tədbiri seçmək üçün heç bir əsas yoxdur. Yəni, hətta iddiam irəli sürülsə belə, həbs qətimkan tədbiri seçmək üçün qanunvericilikdə nəzərdə tutulan əsaslar olmalıdır. Cinayət Prosessual Məcəllə qətimkan tədbiri və onun əsasları müəyyən edib 154-155-ci maddələrdə. Burada əsas məsələ şəxsin istintaqdan qaçıb gizlənməsi, istintaqa maneçilik törətməsidir. Və məhkəməyə təqdim olunan materialların heç birində bu əsaslar yoxdur. Maraqlı məqam ondan ibarətdir ki, bu cinayət işi 2 noyabr 2018-ci ildə başlayıb. Bundan sonra bank 6 gün sonra istintaq idarəsinə müraciət eləyib, istintaq idarəsinin özünə bank müraciət eləyib və Əbülfəz Sadıqbəyli ilə bağlı epizod üzrə cinayət işi başlanmasının zəruri olduğunu bildirir. Yəni, aşkar görünür ki, birbaşa Əbülfəz Sadıqbəyliyə qarşı yönəlmiş bir istintaq hərəkəti aparılmışdır istintaq tərəfindən. Və qısa müddətdə də barəsində həbs qətimkan tədbiri seçiblər. Digər məsələ ondan ibarətdir ki, indi Mir İsmail bəy müəyyən şeyləri dedi. Burada saxta sənəd hesab olunan sənəd bankın sənətidir və bankın özünün filialın möhürüdür. Tamamilə qanunu bir sənəddir, heç bir saxtakarlıq orada yoxdur. Və əgər məsuliyyət daşıyırsa, buna görə bankın əməkdaşları məsuliyyət daşımalıdır. Onlar cinayət məsuliyyətinə cəlb olunmalıdır. Təsəvvür eləyin ki, güya bank
rəsmi sənəd verib ki, qanunu sənəd verib ki, 5100 manat pul silinibdir, amma keçirilməyibdir. Hansı sənəd, hansı bank işçisi hal-hazırki dövrdə özdə belə bir sənəd verər? Yəni, bu tamamilə əsassızdır. Əbülfəz bəy də bildirir ki, həmin pulu ödüyüb, bank əməkdaşlarına ödüyübdür. İttiham mahiyyəti bundan ibarətdir və hesab edirəm ki, tamamilə qanunsuz və əsassız həbsdir. Təqibdir. Real Partiyasının rəhbərlərindən Azər Qasımlının Avropa İnsan Haqları Məhkəməsinə göndərdiyi şikayət ərizəsinin itdiyi bildirilir. Bu barədə Azər Qasımlı özü açıqlama verib. O deyib ki, şikayət ərizəsi poçtdan yox olub. Real Partiyasının rəhbərlərindən Azər Qasımlının bu ilin mayında inzibati qaydada həbs olunmasından Avropa İnsan Haqları Məhkəməsinə göndərilmiş şikayət ərizəsinin itdiyi bildirilir. Azər Qasımlının sözlərinə görə, may 28-də Bakıda keçirdikləri yürüyüşdən sonra inzibati qaydada həbs edilməsinə yerli məhkəmələrdə baxılması prosesi başa çatıb. Həmin qərardan Avropa İnsan Haqları Məhkəməsinə şikayət göndərilib. Vəkilimin bildirdiyinə görə şikayətimiz poçtdan yox olub deyən Azər Qasımlı şikayəti yenidən göndərəcəklərini deyib. Avropa Məhkəməsinə yerli məhkəmələrin sonuncu qərarından sonrakı 6 ay ərzində şikayət etmək lazımdır. Həmin müddət hələlik başa çatmayıb. Tezliklə şikayəti yenidən göndərəcək. Hər bir halda bu şikayət alternativ yolla ünvanına çatacaq, deyə Azər Qasımlı qeyd edib. Müdafiə tərəfinin bildirdiyinə görə sözü gedən şikayət Azər Poçt Məhdud Məsuliyyətli Cəmiyyət vasitəsilə göndərilib. Həmin müəssisədən şikayətin itməsi ilə bağlı deyilənlərə münasibət bildirilməyib. Bundan öncə bir neçə vəkil və hüquqşünaslar, o cümlədən Nemət Kərimli, Əsəbəli Mustafayev, Elçin Sadıqov da eyni problemlə üzləşdiklərini açıqlayıblar. Gənc fəal Bayram Məmmədov, müxalif siyasətçi Fuad Qəhrəmanlı, Azadlıq qəzetinin əməkdaşı Seymur Həzib və başqa məhbusların işi üzrə göndərilən şikayət ərizələri də gedib çatmayıb. Sonradan onlarla bağlı şikayətlər yenidən göndərilib. Bəzi vəkil və hüquqşünaslar belə halların baş verməsini sırf texniki qüsur kimi qəbul etmirlər. Onların fikrincə, Azərbaycan hökuməti təmsilçiləri imkan daxilində Avropa İnsan Haqları Məhkəməsinə şikayət getməsini istəmirlər. Hərçənd rəsmilər də belə fikirləri bölüşmürlər. Xatırladaq ki, Azər Qasımlı mayın 29-da Yasamal rayon məhkəməsinin qərarı ilə 30 sutka inzibati qaydada həbs edilib. Polisə tabi olmamaqda günahlandırılan Azər Qasımlı həmin vaxt həbsini Respublika Günü şəhərinin mərkəzində keçirilən yürüyüşlə izah edib. Son günlər yağan yağışlar Batamdar sürüşmə zonasında gərginliyi bir az da artırıb. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin ekstradisiya rəisi Əziz Qaralıb deyib. O deyib ki, torpaq kütlələri var ki, yağış suları altında tədricən ağırlaşaraq sürüşmənin artmasına səbəb olur. Son günlər yağan yağışlar Badamdar sürüşmə zonasında gərginliyi bir az da artırıb. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Geoloji Kəşfiyyat Xidmətinin Geoloji Planlama Ekspedisiyasının rəisi Əziz Qaralov deyib. O bildirib ki, torpaq kütlələri var ki, yağış suları altında tədricən ağırlaşaraq sürüşmənin artmasına səbəb olurlar. Ekspedisiya rəhbəri deyib ki, həmin ərazidə əvvəllər qrunt suları olmayıb. Stat. Tədricən ərazidə əhali məskunlaşdıqca, evlər tikildikcə bu əmələ gəlib. Belə ki, kanalizasiya suları birbaşa təbiətə axıdılıb. Nəticədə bu qrunt suları əmələ gəlib, yəni bu insan faktoru ilə bağlıdır. Əziz Qaralov hesab edir ki, bu zonada çıxış yolu tikilmiş evlərin sökülməsində yox, kanalizasiya xəttinin çəkilməsindədir. Mən özüm də evlərin sökülməsinin tərəfdarı deyirəm. Bu ərazidə məskunlaşdırmanı dayandırmaqla normal kanalizasiya xətti çəkilməlidir və bununla problem həllini tapa bilər. Əziz Qaralov belə deyib. Keçən həftə ərazidəki durumla bağlı açıqlama verən Başnazir müavini Hacıbala Abıtalov demişdi ki, oradakı evlər sökülməlidir. Başnazir müavinin vurğulamasına görə, Yaponiyadan Azərbaycana dəvət edilmiş ekspertlər də evlərin sökülməli olduğunu söyləyirlər. Ancaq söhbətin ümumilikdə neçə evdən getdiyi açıqlanmayıb. Xatırladaq ki, Bayıl qəsəbəsi 20-ci sahə adlı ərazidə 2013-cü ildə də sürüşmə olub. Həmin vaxt ərazidə qrunt sularının çəkilməsindən ötürü ona yaxın quyu qazılıb. Bugünlük bizdən bu qədər. Sabah eyni vaxtda görüşmək ümidi ilə. Sağ olun.